Can. Ürək, duz qabı, hem duz qabı, hem duz qabı, her şeyi. Ama sen inan gidin ki, Azerbaycan show biznesinde senden duzu yoktur. O işte daim bir işte. O kadar nadirle bağlı. Orijinal dəniz duzu yem, öz dəniz. Cire duz değil, cire duz değil. Ben bir daha... Cire duz. Ben hem şerbanlaşım evde görüşlendim ki, iki bez, o cire duz değil, ayakı sönüne değil. O vaxt nənəm zad eləyir. Bizler beş dağda gəldik. Nadir jestlerle, ansamblı jestlerle. Məsələn, toy gedir, hə, görsən ki, gəlib yaxınlaşırlar, o da oxuyur, əsəbləşir birdən. Məsələn, oxuduğu yerdə kimsə ona nəsə mahnı deyəndə əsəbləşir. Gözəl oxuyur, gözəl əsər oxuyur. Mən həmişə Nadir deyirəm ki, Nadir, əsəbləşmək indi insanlardırlar da, hərə bir tərbiyəyə sahib olan insandır. İndi daha heç əsəbləşmir. Hələ vecində də öl belədir ya, şəxs, vecində olsun toyda gözəl. Nadir ümumiyyətlə, toyda çox mükəmməldir, çox meydan girdi. Onun apardığı toylar, bir konsert olur. Və mən zövq alıram. Qızımın toyunda. Özü təmən az olmuşam, ama deyib ki, bəli, bəli, Allah can sağlasın, bilirsin. Yəni ki, zaman gəlir təmən az oxuyur. Sən də toyunadır oxuyur. Yox. Toyunu oxumayacaq, övladın toyunu da oxuyacaq ama. İnşallah. Toyların birinə gəlmişdiniz. İnşallah. Mənim bütün ailəm ona minnətdardır, onun o toyunun gözəlliyinə görə. Bir dəqiqə nə deyir? Mənim bütün ailəm ona minnətdardır, o toyu bayrama çevirdiyinə görə. Hə, gözəl. Bütün nəsil danışır ki, böyle toy, nə bilim, elə bir tamaşa qurulmuş tamaşaydır. O rusların bir sözü var, biz də istifadə edirik. Xaltura Azərbaycanda yola vermə də, eləmir. Yoxdur. Yox, mən xalı xaltura yoxdur. Eləmir, eləmir. Mən hətta olur ki, indi biz toydan da tema toy deyilik. Dünən də mən bir məclisə getmişdim, çoxdan oxuyanlardır, indi oxumur, qadındır. Çoxdan səhətib sənədə, ailə qurub, artıq oxumayıb. Mənə çıxdı, övladıma toy eləyirəm, istəyirəm, siz orada olasınız. O qədər belə, hətta dünən mənim özümün problemlərim var idi, problem yaşayırdım dünən. Buna baxmayaraq, o problemi bir yarım saatlik unutdum, Zavur özü şahiddir, Allahın şahidi. Getdim o məclisdə, özdə o gülər üzdü həmin, yəni o xanım heç də bilmədi ki, mənim içimdə problem. Çıxdım, yenə mənim öz problemimə qayıtdım. Demək istəyirəm ki, Allah bizi yaradıbsa, bu sənəti veribsə, indi bir bari, kiməsə çox səs verib, birinə az verib, birinə ürək verib, birinə ürək verməyib, məsəl üçün. İndi nədirsə, xalqa xidmət edirik. Mən hətta olur ki, zəng edirlər ki, məsəl üçün, Babək zəng edir ki, bir az təminatlı ailə var, gücü buna çatır. Ona çatmır, buna çatır. İnan ki, mən əslində o toyu daha çox yaxşı oxuyuram. Allah köməkdir. Ki, o hiss eləməsin ki, pulunu az verdin, mən də zəif oldu da yəni. Ondan da yaxşı. Allah